Bakının Nərimanov rayonunda piyadana avtomobil vurub yol nəqliyyat hadisəsi Heydər Əliyev prospektində qeydə alınıb. 1991-ci il təvəllüdü Xəyyam Elbəyovlu Məmmədov prospektdə piyada üçün müəyyən edilməyən hissədən yolun əks tərəfinə keçmək istəyib. Bu zaman onu Toyota Prius markalı avtomobil vuraraq eyni istiqamətdə olan eyni markalı maşına sıxışdırıb. Piyadanın hər iki ayağı sınıb, o klinik tibb mərkəzə çatdırılıb. Həkimlərin verdiyi məlumata görə Məmmədovun hər iki ayağı amputasiya olunub. Faqla bağlı Nərimanov rayon polis idarəsinin əməkdaşları tərəfindən araşdırma aparılır. Çalışın piyada yolundan istifadə edin ki, 32 yaşlı ayaqsız qalan vətəndaşımız kimi siz də əlil olmayın.